Çok sağ olun cənab sədir, hörmətli sədir, hörmətli komissiya üzvləri. Bu dairənin nəticələrinin bu formatda olacağı əslində neçə həftə bundan qabaq öncə MSK-nın saytında o 90 və 35 saylı dairə üzrə məlumatın götürülməsindən siqnalından zaten bəlli idi. Amma sonradan nədənsə onlar geri qaytarıldı 35 saylı dairə üzrə. Sonradan 35 saylı üzrə dairədə olan araşdırmada ciddi protokolların, fərqli protokolların olduğu halda sonradan mövqeyin dəyişməsi həmin protokolların sanki olmadığına bir açıq surətdə göz yummaqla reaksiya verildi. Və 90 saylı dairə üzrə bu nəticənin bu vəziyyətə gələcəyi də mən hesab edirəm ki, bəllidir şikayətçi tərəfdən, yəni hakim partiyanın namizədinin rəsmi qayda şikayət etməsi onu göstərir ki, bu nəticə ləv olunmalıdır və çox təəssüflər olsun ki, nəticə, yəni şikayətin təmini yalnız yenə də siyasi konyunkturaya və siyasi yanaşmaya uyğun qəbul olunur və mən bu qərar layihəsinin nə lehinə, nə əleyhinəyəm, bir tərəf qalacağım və fikrim də ondan ibarətdir ki, mən hesab edirəm ki, burada nəticələrin ləğvi argumentləri heç də məntəqələrdə, həmin protokollarda baş verən səbəblər deyil. Bu, Çingiz Əsədullayevin özü ilə bağlı məsələdir və Çingiz Əsədullayev son ölkədə baş verən hakimiyyətdə, yəni vəzifələrdə baş verən dəyişikliklərlə bağlıdır və onun yaxın münasibətləri ilə bağlıdır. Bu da hər kəsə bəllidir, heç kimə də sir deyil. Ona görə hesab edirəm ki, bu nə seçiləndə də, nə də ləğv olunandə də heç biri hüquqa sökənmir. Bu, siyasi qərarla baş verir və təəssüflər olsun ki, MSK-da bu siyasi qərara uyğun davranır. Mən bu davranışda iştirak etmək istəmirəm, ona görə də səs vermədə bir tərəf qalacaq. Çox sağ olun. Başqa təkil yoxdur. Başqa təkil yoxdur.